Bəli, Hayküydən necə deyirlər, sevincdən hiss olunduğu kimi artıq biz finiş xəttindəyik. Qaliblər mərhələli şəkildə artıq bilinirlər. Ümumiyyətlə, bu qaliblə seçilənlər məhz 21 kilometri qət edib artıq finişə çatanlardır. Görə bilərsiniz ki, sevinclərini onların müşahidə edirsiniz. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə, bu yarış çərçivəsində ilk olaraq elə başlandığı kimi, start nöqtəsində olduğu kimi, məhz ilk olaraq əlilliyi olan şəxslər, sağlamlıq imkanları məhdud şəxslər məhz finiş nöqtəsinə çatdılar və daha sonra isə digər iştirakçılar və qaliblər artıq bəlli oldu. Ümumiyyətlə, indi elə bir qədər sonra biz məhz qaliblərin təəssüratlarını sizə çatdıracağıq. Qeyd etmək istəyirəm ki, hazırda Bakı Marafonu 2024 çərçivəsində 18 minə çox iştirakçı məhz bura qatılmışdı və seçilən qaliblər də məhz o 18 min iştirakçının arasından seçilibdir. Onlar 21 kilometr məsafəni qət ediblər və ilk olaraq Bakı Marafonu çərçivəsində Dövlət Bayraq Meydanına başladılar. Elə məhz bu nöqtədə də artıq yarış yekunlaşdı. Qeyd etdiyimiz kimi, Bakı Marafonu çərçivəsində artıq qaliblər mərhələli şəkildə finiş nöqtəsində artıq çatırlar. Artıq belə deyək ki, onların marafonu küləyə qalib gələnlər artıq bəlli olur. Hələlik finiş xəttinə çatdıracaqlarımız bunlardan ibarət idi.